Bismillahirrahmanirrahim. Söhbət etmək istədiyimiz elm və mövzu İslam fəlsəfəsidir. Fəlsəfə və İslam bu iki tərkib hissəsi çox önəmli tərkib hissəsi və çox önəmli bir məcmudur və ona görə də ən əsaslı elmlərdən biridir. Ümumiyyətlə, fəlsəfə tarixdə ən əsaslı elmlərdən, bütün elmlərin əsasında və təməlində dayanır. Fəlsəfə həqiqəti dərk etmə, həqiqəti bəyan etmə və həqiqəti çatdırma, həqiqəti anlatma və həqiqəti olduğu kimi dərk edib bəyan etmə üslubu və elmidir. Baxın, fəlsəfə, İslam fəlsəfəsi dedikdə isə, İslam fəlsəfəsi daha önəmli. Yəni, bu həqiqətin maddi və qeyri-maddi tərəflərini araşdıran bir təbii ki, elmdir. Biz bu elmdə və İslam fəlsəfəsində bu sahələri sizinlə bölüşəcəyik. Yəni, hansı sahələr? Mən qısa işarə edirəm ki, geniş şəkildə inşallah söhbət edəcəyik bu haqda. İslam fəlsəfəsi dedikdə biz fəlsəfə nədən ibarətdir söhbət edəcəyik. İslam ümumiyyətlə tərkib hissəsi ki, orada İslam fəlsəfəsində mövcudu nədən ibarətdir. Və İslam fəlsəfəsi tərkib hissəsi ümumiyyətlə real bir tərkib hissəsidir, yoxsa real tərkib hissəsi deyil. Cərəyanlara işarə edəcəyik ki, bu haqda olan cərəyanlar nədən ibarətdir. Bəziləri İslam fəlsəfəsi məcmusunu İslam fəlsəfəsi olaraq, bir elm olaraq qəbul edirlər. Bəziləri qəbul etmirlər. Bizim fikrimiz, mövqeyimiz nədən ibarətdir bu haqda söhbət edəcəyik. Həmçinin İslam fəlsəfəsində müxtəlif yəni İslam fəlsəfəsində müxtəlif cərəyanları biz söhbət edəcəyik. İslam fəlsəfəsində əsas 3 əsas cərəyan var. Məşailər, peripatetik fəlsəfədir, işraqi fəlsəfədir ki, peripatetik fəlsəfədən məqsədim məşailərdir. Məşailərdir, işraqi fəlsəfəsi və Molla Sədra Hikmət mütaliə fəlsəfəsi. Bu cərəyanlar haqqında biz İslam fəlsəfəsi elmində söhbət edəcəyik, fərqlərinə işarə edəcəyik və teoloji elmlə və teoloji sahə ilə olan fərqlərinə varacaq və bundan sonra bu əsas söhbət, belə deyim, ya giriş olaraq, ya cərəyanlar olaraq bu söhbətlərdən sonra İslam fəlsəfəsi məsələlərinə işarə edəcəyik və məsələlərin əsasında İslam fəlsəfəsinin mövzusu dayanır. Mövzu nədən ibarətdir? Mövzu nədirsə, vücud və tarixdə bəzən vücud deyilir, bəzən mütləq varlıq və s. və ilaxır mövzu haqqında söhbət edəcəyik və mövzunun mahiyyəti nəyə görə məhz vücud, nəyə görə vücud İslam fəlsəfəsinin əsasında və təməlində və mövzusunda dayanır bu haqda söhbətlər edəcəyik. Geniş şəkildə tərəflərə bu fikirlər haqqında danışacaq, bunu qəbul edənlər, etməyən və ümumiyyətlə elmlər arasında vücudun yeri, elmlər arasında İslam fəlsəfəsinin yeri haqqında bu elmdə biz yer vermişik və bu haqda söhbət edəcəyik ki, vücud haqqında biz danışdıqdan sonra təbii ki, məsələləri haqqında İslam fəlsəfəsi hansı məsələləri araşdırır? İslam fəlsəfəsi hansı həqiqətin dalıcandır? İslam fəlsəfəsi hansı həqiqətləri bizə üzə çıxarır? Ümumiyyətlə, elmlər həqiqətləri üzə çıxarır. Amma İslam fəlsəfəsi hansı həqiqətləri üzə çıxarır? Baxın, biz burada biləcəyik ki, İslam fəlsəfəsi bütün elmlərdə mövcud olan həqiqətlərin təməlini üzə çıxarır. Bütün elmlərin axtardığı məsələləri arxa hissəsi, arxa belə deyək, hardasa həqiqətləri və təməl prinsiplərinin üzə çıxarılmasıdır. Yəni, bütün elmlərin təməlində dayanır, bütün elmlərin əsasında dayanır İslam fəlsəfəsi. Ona görə heç vaxtı biz İslam fəlsəfəsini biz danışacağıq və bəhs edəcəyik ki, İslam fəlsəfəsi heç də ilahiyyat deyil, İslam fəlsəfəsi heç də teologiya deyil, İslam fəlsəfəsi heç də qeyri-maddi aləmi araşdıran elm deyil, İslam fəlsəfəsi həqiqəti araşdıran elmdir. Bu həqiqətin içində maddilik də ola bilər, qeyri-maddilik də ola bilər. Bunlar haqqında biz bəhs edəcəyik və məsələlərinə gəldikdə isə ən əsaslı məsələlər vücudun orijinallığı və qeyri-orijinallığı haqqında bəhs edəcəyik. Yəni bu girişlər, bu məsələlərə var, düzgün və doğru varsaq, təbii ki, vücud məsələsi bizim vücuda gözümüz açılacaq, bizim vücuda münasibətimiz düzələcək və vücud haqqında olan məsələləri rahat şəkildə qavraya bilmək üçün imkan yaranacaq bizdə ki,
bəhs etdiyimiz məsələlər İslam fəlsəfəsində vücudun ümumiyyətlə özü haqqında söhbət edəcək ki, vücudun ümumiyyətlə özü nədən ibarətdir, mahiyyəti nədir, biz vücud dedikdə nəyi başa düşürük, hansı keyfiyyətdə biz vücuda baxmalıyıq, vücud haqqında söhbət etdikdən sonra aləmdə, həqiqətdə bizdən kənar, biz və bizdən kənar olan məsələlər haqqında söhbət edəcək ki, yəni biz ümumiyyətlə çoxluq anlayışı, vəhdət anlayışı, bu çoxluq vəhdət nədən ibarətdir və çoxluq vəhdətin bir-birilə müqayisədə vəhdətin çoxluğun vəhdətə bitməsi və çoxluğun vəhdətə dayanmasını biz hansı şəkildə anlamalıyıq? Baxın, bu elə bir şeydir ki, bunu biz İslam fəlsəfəsi məsələlərində mövzusunda göstərəcəyik ki, yəni biz çoxluğun vəhdətə dayanması dedikdə heç də ilahiyyatda mövcud olan məsələləri nəzərə almırıq. O da ola bilsin ki, təbii ki, məsələlərdən biri olsun, aydın məsələdir. O da məsələlərdən biri ola bilər. Amma çoxluğun vəhdətə dayanması deyəndə, yəni biz adi bir vəziyyətdə müəyyən bir şeyi, mən hər hansısa bir şeyi gördükdə həmən şeyin müəyyən bir rəngdə olması hökmünə edirəm. Bu vəhdət çoxluğun və rəng başqa bir şeydir, o obyekt başqa bir şeydir. Amma deyirəm, o obyekt o rəngdədir. Bu vəhdət deməkdir. Bu çoxluq bu vəhdətdə hansı keyfiyyətdə toplanır və ümumiyyətlə aləm vəhdətdə toplanır yoxsa toplanmır? Aləm vəhdətə dayanır yoxsa dayanmır? Çoxluq və vəhdət mövzusu ortaya gəlir və biz İslam fəlsəfəsində bu haqda söhbət edəcəyik. Həmçinin səbəb-nəticə mövzusu ən önəmli, ən əsaslı məsələlərdən biridir. Səbəb və nəticə qanunu qəbul edən tərəflər var, inkarçı tərəflər var, iqrarçı tərəflər var. Hər bir tərəfə işarə edəcək dəlillər, sübutlar haqqında danışacağıq ki, ümumiyyətlə səbəb-nəticə, aləmdə səbəb-nəticənin təsiri nə qədərdir, bir səbəb-nəticəyə hansı keyfiyyətdə baxır, səbəb-nəticənin qismləri nədən ibarətdir, təsnifatı nədən ibarətdir, təbii səbəb-nəticə, qeyri-təbii səbəb-nəticə, biz bildiyimiz səbəb-nəticə görəcəyik ki, çox-çox cüzi olan səbəb-nəticə bəzən deyirik ki, mən hər hansısa bir şeyin səbəbiyəm və filan şey mənim sağlamlığımın və yaxud da ki, qeyri-sağlamlığımın nə səbəbidir ya nəticədir. Görəcəyik bu səbəb-nəticə çox cüzi bizim aləmdə bildiyimiz cüzi və çox sadə səthi səbəb-nəticələrdir. Halbuki səbəb-nəticənin qismləri, təsnifatı çox da həddindən artıq çoxdur və biz hamısı haqqında da bəzən əməldə, praktikada hamısı haqqında da rastlaşırıq. Amma nədən ibarət olmasını bilmirik. Bu nədən ibarət olmasını biz fəlsəfədə və İslam fəlsəfəsində üzləşəcəyik ki, bizim səbəblərimiz müxtəlifdir, nəticələrimiz müxtəlifdir və səbəb nəticələrin bir-biri ilə müqayisəsi hansı keyfiyyətdə dərk olunması haqqında bəhs edəcək. Həmçinin maddə və mücərrədlik anlayışını biz İslam fəlsəfəsində bəhs edəcək. Maddə, maddilik, fizikallıq və qeyri-fizikallıq ümumiyyətlə həqiqət, fizikal bir həqiqətdir. Yoxsa qeyri-fizikal tərəfləri də var. Qeyri-fizikal tərəflərini biz anlaya bilirik, anlaya bilmirik. Qeyri-fizikal tərəflərinin ispatlanması, qeyri-maddi, qeyri-maddiliyin ispatlanması ki, bəzən İslam fəlsəfəsində mücərrəd termini olaraq deyilir. Deməli, maddi və mücərrədlik anlayışı haqqında bəhs edəcək və maddi mücərrədlik anlayışı haqqında bəhs etdiyimiz əsnada biz məcburuq zaman və hərəkət anlayışını ortaya gətirəcəyik. Zaman və hərəkətin maddilik və mücərrədlikdə rolu nədən ibarətdir? Ham buradadır ki, çox möhtəşəm məsələlər qarşılaşacaq. Hətta təbii fiziki məsələlərlə, fizikada Newton və Einstein və kvant fəlsəfəsində olan məsələlərlə İslam fəlsəfəsinin qarşılaşması və bəzi hallarda uyğunlaşması və bəzi hallarda fərqləri bunlar haqqında bəhs edəcək ki, əgər maddilik, söhbət maddilikdən gedirsə, maddilikdən bəhs olunursa, maddilikdə zaman və məkan nədən ibarətdir? Əgər qeyri-maddilikdən bəhs olunursa, orada zaman və məkan nədən ibarətdir? Və qeyri-maddiliklə və maddiliyin münasibətində zaman və məkanın rolu nədən ibarətdir ki, bu mövzu bizi digər bir mövzuya keçid verəcək. O da bundan ibarətdir ki, xüsusilə hikmət mütaliyədə, xüsusilə mütali hikmətdə Molla Sədra möhtəşəm böyük dünyanın və ümumiyyətlə bəşəriyyətdə böyük filosof sayılan Molla Sədranın nəzəriyyəsində substansiyanın hərəkəti mövzusu haqqında söhbət edəcək ki, danışacaq ki, ora qədər, yəni hikmət mütaliyyə cərəyanına qədər olan nəzəriyyələr substansiya haqqında nədən ibarətdir və onun sabitliyi haqqında bəhs edirdilərsə, nəyin hərəkəti haqqında danışırdılar və Molla Sədra və hikmət mütaliyyə nəzəriyyəsində əgər substansiya hərəkət edirsə, substansiyanın hərəkət etməsi hansı keyfiyyətdədir, necədir və əgər bu hərəkət edirsə, hərəkəti verici anlayış nədən ibarətdir və hərəkət
hüviyyət verici anlayış, maddi və qeyri-maddi. Baxın, görürsünüz nə qədər mövzular və nə qədər ciddi və nə qədər bizə lazım olan mövzular görürük ki, İslam fəlsəfəsi heç də abstrakt məsələlər deyil. Ümumiyyətlə fəlsəfə abstrakt məsələlər deyil və xüsusən İslam fəlsəfəsi abstrakt məsələlər deyil, absurd məsələlər deyil, bizim gündəmimizdir, bizim həmişə rastlaşdığımız məsələlərdir, bizim həyatımızdır, həyatımızın bir parçasıdır ki, biz maddilikdən ibarət, maddilik nədir və əgər maddilikdən ibarət isə qeyri-maddilik anlayışı bizim həyatımızın hansı hissəsində dəxalət edir və yaxud dəxalət etmir. Bu İslam fəlsəfəsində geniş şəkildə bunu bəhs edəcəyik ki, deməli, bəhsimiz əsas məsələlərdən biri substansiyanın hərəkəti mövzusu, dəlillər, isbatlar, cərəyanlar, mümkün inkarçılar, iqrarçılar bunlar haqqında söhbət edəcək və sonda biz bəli, belə deyək, ilahiyyat mövzusuna fəlsəfi nöqteyi nəzərdən də yanaşacaq. Ona görə fəlsəfəni, İslam fəlsəfəsində bu bölüm önəmli bölümdür ki, deyirlər, ümumi mənada olan fəlsəfə, xüsusi mənada olan fəlsəfə, ümumi mənada olan fəlsəfə ümumiyyətlə həqiqəti ehtiva edir. Bütün həqiqətlər nə varsa, həqiqətləri araşdırma vəzifəsini öhdəsinə getirir ümumi fəlsəfə. Maddi və qeyri-maddi. Amma xüsusi fəlsəfə dedikdə, xüsusi fəlsəfə ancaq ilahiyyatda xas olan, yəni belə deyək, fövqəl maddə və fövqəli vücud, mütləq varlıq olan bir varlıq haqqında bəhs edir. Yəni dində deyilən həmən Allah anlayışı, onun sifətləri anlayışı, digər aləmlər haqqında və əbədi aləm haqqında və s. və ilaxır. Yəni xüsusi fəlsəfə dedikdə ilahiyyatı ümumi fəlsəfə təməlləri üzərində isbatlaya biləcək tərəflərini söhbət edir xüsusi fəlsəfə. Deməli, xüsusi fəlsəfə ilahiyyatın və ilahi mövzuların ümumi fəlsəfə təməlləri üzərində isbatlana biləcək tərəfləri haqqında xüsusi fəlsəfədə bəhs olunur. Allahın mövcudiyyəti, dəlilləri, sifətləri haqqında anlayış sifətlərini haqqında bilimimizin hansı hədd və hüdudlarda genişlənməməsi mövzusu və əbədi həyat və müxtəlif həyatların, müxtəlif dünyaların mövcudiyyəti. Ki bu da xüsusi fəlsəfədə və ilahiyyat mövzusunda biz İslam fəlsəfəsi çərçivəsində bu məsələlərə inşallah işarə edəcəyik.